Xocalıya Ədalət Beynəlxalq Kampaniyası çərçivəsində Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın iştirakı ilə Moskvada Xocalı soyqırımının 23-cü il dönümünə qədər anım tədbiri keçirilib. Leyla Əliyeva ilk öncə Azərbaycanlı və Rusiyalı məktəblərin Xocalı soyqırımı ilə bağlı rəsmi əsərləri ilə tanış olub. Xocalıya Ədalət Beynəlxalq Kampaniyası çərçivəsində nəşr olunan yeni toplu da Heydər Əliyev Fondunun vitse-prezidentinə təqdim olunub. Mərasim Leyla Əliyevanın çıxışı ilə başlayıb. Xocalıya Ədalət Kampaniyası çərçivəsində həyata keçirilən tədbirlər barədə məlumat verdikdən sonra Leyla Əliyeva Xocalı soyqırımına dünya ictimaiyyəti tərəfindən hüquqi və siyasi qiymətin verilməsinin vacibliyini vurğulayıb. Наша компания широко освещается в СМИ и в социальных сетях по всему миру. Azərbaycan Respublikasının Rusiya Federasiyasındakı səfiri Polad Bülbüloğlu da çıxışında Xocalı soyqırımının Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzünün ən faciəvi səhifəsini təşkil etdiyini bildirib. Daha sonra qonaqlara Xocalı faciəsini əks etdirən sənədli film təqdim olunub. Tədbir Alim Qasımov, Fərqanə Qasımova, Fərhad Bədəlbəyli, Dmitri Yablonski və Rayan Sultanovun ifasında Xocalıya həsr olunmuş musiqi parçaları ilə davam etdirilib.